dünyada bizə çoxlu vədlər verilir. Əgər universiteti qazansaq, işimizin olacağı vəd edilir. Əgər yaxşı bir işdə işləsək, yaxşı pul qazanacağımız vəd edilir. Televizor açanda da orada çoxlu vədlər verildiyini görmək olar. Əgər bir servis şirkətindən qeydiyyatdan keçib, hansısa markaya müştəri olsaz, orada bizə çoxlu vədlər verildiyini görərsiniz. Müəyyən kampaniyalar və ya bəzi şeylərin bizə pulsuz verilməsi kimi. Bu növ vədlər bizə edilən çox kiçik vədlərdir. Və bu vədlər həyat marketinginin bir hissəsidir. Bəzi insanlar hər daim bizə nə isə satmaq istəyirlər. Bu səbəblərlə də bizə vədlər verirlər. Bəs Allah Azzə və Cəllə bizə nə vəd edib? Onun bizə vədi nədir? Düşünmüsünüzmü? Öz azad iradəmizdən Allahın istədiyi kimi, Allahın razı qalacağı şəkildə istifadə edəcəyimiz təqdirdə bizə cənnət vədini verib. O həmçinin bizə cəhənnəmi də vəd edib. Ondan üz çevirdiyimiz, onun yolundan çıxdığımız, təklifini rədd etdiyimiz təqdirdə bizə cəhənnəmi vəd edib. Ancaq o, bütün bəşəriyyətə, hər bir kəsə də bir şey də vəd edib. Ölüm. Milliyyətinin nə olduğu, hardan gəldiyin, kim olduğun, nə qədər zəngin və ya nə qədər kasıb olmağının önəmi yoxdur. Müsəlman ol, ateist ol, buddist ol, yəhudi ol və ya agnostik, fərq etməz. Bir gün sənin üçün də ölüm gələcək. Kullu nəfsin zəiqatul mavt. Hər nəfs ölümü dadacaqdır. Ayədə işlədilən zəiqa sözü boş yerə deyilməyib, dadmaq. Çünki bu son deyil, bu bir başlanğızdır. Ölüm sadəcə bir başlanğızdır. Bu dünya Allah Azzə və Cəllənin gözündə bir ağca qanadın qanadından fərqsizdir. Rasulullah sallallahu aleyhi və səlləm və sahabələri bir gün ölü bir heyvan leşinin yanından keçirdilər və o sahabələrinə kim bu leşi bir dirhama almaq istəyər deyə soruşdu. Sahabələr isə, ya Rasulullah, bunu bizə pulsuz versələr belə almarıq, dedilər. Rasulullah isə cavab verdi, Allah Azzə və Cəllə üçün bu dünya və onun içindəkilər də bu ölü heyvandan dəyərsizdir. Bu dünyada yaşadığımız qısa müddətin sonunda Allah hər birimizə ölümü dadacağımızı bildirmişdir. Allah Teala həmçinin Qasas surəsi 88-ci ayədə demişdir, Kullu şeyin həlik, hər şey məhv olacaqdır. Allahın yaratdığı hər şey bir gün yox olacaq. Heç nə daimi deyildir, daim mövcud olmayacaqdır. Hər şey yox olacaq, təkcə Allah Azzə və Cəllənin zatından başqa. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.